Salam hörmətli izləyicilər, artıq iyun ayıdır, qaymaq çiçəyi dincəlmə dövrünə gedir, onu çıxarıb yerini dəyişə bilərik. Qıraqdan astaca torpağı qaldırıb çıxarırıq və baxa görək neçə kök var. Burada görürük 3 və ya 4 artım var və ola bilər ki, burada 3 və ya 4 kök olsun. Bunu ayırmağa hal-hazırda dəyməz, çünki biz kökü sındıra bilərik. Amma bu kök daha quruyub deyə ayrıldı, bu oldu 3 kök. Üstünü kəsməməliyik. Dincəlmə dövrünə gedən bitki üst hissəsinin suyunu kökünə çəkir. Buna görə üstünü ayırmayaq, qoy doyunca içsin. Sonra üstü özü qopacaq. Burada bizdə başqa kök var, hələ tam saralmayıb. Buna da əl vurmaq olmaz. Bu şəkildə bunu saxlayırıq ki, üstü tam qurusun. Quruyandan sonra torpağı bu şəkildə çırparaq təmizləyəcəyik və bunlar çox rahat ayrılacaq. Gəlin ikincisini də çıxaraq, görək burada vəziyyət necədir. Ayrılır ya yox. Bitkinin özünü dartmayın. Aşağıdan çalışın, torpağı qaldırın ki, dartsaq üst hissəsi kökdən ayrıla biləcək. Nəticədə kök itkisi ola bilər. Kök torpağın altında qalacaq və onu tapa bilməyəcəksiniz. Burada artıq ayrılır. Budur bir kök. Bu kök isə ayrılmır hələ, yetərincə quruyandan sonra 2 və ya 3 yerə bölünəcək. Bir həftə bəs eləyəcək bunların qurumasına, quruyandan sonra istədiyiniz yerə indidən əkin, noyabrda bunlar yenidən cücərəcək və artıq gələn il apreldə çiçək açmağa başlayacaq. Diqqətinizə görə çox sağ olun, YouTube Güllərim kanalına, Facebook Güllərim qrupuna və Bitkilər Aləmində səhifəsinə abunə olmağı unutmayın.